Nur Məmmədov Kürdəmirin Sığırlı kəndinin 3 şəhidindən biridir. Yaşasaydı bugün 21 yaşını qeyd edəcəkdi. Amma o vətənini canından çox sevərək bu sevgi uğrunda ən ali zirvəyə, şəhidlik məqamına yüksəldi. Ziyə kiçikliyindən vətənpərvər idi. Həmişə deyirdi ki, mama mən böyüyüb əsgər gedəcəm. Müharibəyə də özü könlündə qol çəkib gedmişdi. Çayın əsgəri idi Ziyə. Bizdən gizlətdi. Nə qədər dedim ki, haradasan demədi yerində. Bir də xəbər tutduq ki, çəkiz oldu. Əsgər Ziya Nurməmmədov bir neçə strateji yüksəklik və yaşayış məntəqəsinin işğaldan azad edilməsində qəhrəmancasına döyüşüb. Düşmən üzərinə qorxmadan, tərəddüd etmədən irəliləyib. Sentyabrın 27-sindən qatılan müharibəyə, oktyabrın 13-ündə də bunlar şəhid olublar, Füzulidə aşağı yanlarının çəkəndində. Həmişə danışanlar deyilir, atay, hər şey yaxşıdır, özümdən müqayət olur, məndən mən nicarən qalmıyor. Mən şüxurluğumu edirəm. Mən bizə heç vaxt demək üçün mən müharibə edəyəm. Həmişə deyək ki, arxada yox. Ziya Nurməmmədovun doğum günündə xatirəsi məzarı başında anıldı. İqidliyindən döyüş meydanında göstərdiyi şücayətdən danışıldı. Bu şücayət dövlət tərəfindən də layiqincə qiymətləndirilib. Ölümündən sonra vətən uğrunda Füzulinin azad olunmasına görə cəsur döyüşçü medalları ilə təltif edilib. Elnur Ələkbərov, Fərid Fəyəzoğlu, Günel Habilqızı, ASTV Xəbər.